Hacı Nuranın səhhəti pisləşdi. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Aparıcı Hacı Nuranın səhhətində yenidən problem yaranıb. Onlar yazır ki, o müalicə üçün Almaniyaya yollanıb. Bu barədə Hacı Nuran sosial şəbəkə hesabında paylaşım edib. Bu əziz günlərdə mənim səhhətim yenə şıltaqlıq etdi. Yenə bu qoca qitənin qoca şəhərindəyəm. Almaniyanın Düsseldorf şəhərində müayinəm və müalicəm davam edir. Özümü pis hiss etdim və həkimlər məni o ki var danladılar. Artıq bir neçə gündür ki Almaniyadayam. Məni günbəgün yaxşılaşdıran təkcə həkimin dərmanları və müalicəsi deyil, sizlərin sevgi dolu sözləri, dualarıdır. Hər an yanımda olan, mənə təkcə dərmanları ilə deyil, həm də diqqəti ilə mərhəm olan həkimlərim var olsun. O qədər mehriban, səmimi insandılar ki, düzdür, mənim Bakıda da çox gözəl həkimlərim var, hər biri də əvəzsizdir. Amma uzun illərdir Düsseldorfda müalicə və müayinə olduğumdan bu klinikanın axalatlı mələkləri məni bir kəlmədən başa düşür. Yenə və yenə sizin dualarınıza ehtiyacım var. Qeyd edək ki, aparıcı xərçəng xəstəliyindən əziyyət çəkir.